أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على رسولنا محمد وعلى آله وأصحابه أجمعين أما بعد. Çok değerli izleyiciler, bir daha hoş gördük sizleri. Bugünkü dersimizde təvazökarlıq mövzusu üzerinde duracağız. Təvazökarlıq heç şüphesiz ki her bir inanç sahibi müsəlmanın öz üzərində həyata keçirməsi lazım olan önəmli məziyyətlərdən, önəmli xüsusiyyətlərdən birisidir. Ona görə də bu mövzu Qur'an-ı Kerim və hədis-i şəriflər işığında bugünkü dərsimizdə ələ alınacaqdır. Təvazökarlıq nədir deyə bir sual ilə qarşılaşdıqda görürük ki, təvazökarlıq ümumiyyətlə tərif olaraq insanın haqqı qəbul edib ona boyun əyməsi şəklində tərif olunur. Demək ki, təvazökar insan öncəliklə haqq olan, doğru olan xüsuslara qarşı mütəvazi hərəkət etməli və onun qarşısında haqqı qəbul etməkdən geri addım atmamalıdır. Bunun qarşısında təkəbbür gəlir ki, təkəbbür haqqı inkar edib insanları aşağı görməkdir. Əslində bu tərif Peyğəmbər sallallahu aleyhi və səlləm tərəfindən verilən bir tərifdir. Allah Resulü sallallahu aleyhi və səlləm hədisi şərifində Əl-kibru batarul haqqı kibir, təkəbbürlülük, haqqı inkar etməkdir, vağamtun nəsi və insanları aşağı görməkdir. Buna görə də bu nöqtəyi nəzərdən yanaşdığımızda Peyğəmbər sallallahu aleyhi və səlləmin bu hədisi şərifindən də yola çıxdığımızda biz hər zaman təkəbbürlə təvazökarlığın qarşı-qarşıya olduğunun şahidi oluruq. Belə ki, İslam ədəbiyyatına baxdığımız zaman təkəbbür mövzusu ilə əlaqəli və ya təvazökarlıq mövzusu ilə əlaqəli biz bu mövzuların hər daim bərabər ələ alındığını, bərabər incələndiyini görmüş oluruq. Hətta Peyğəmbər sallallahu aleyhi və səlləm bir hədisi şərifində təkəbbürlülük ilə təvazökarlığı bir hədisi şərifin içərisində eyni vaxtda qeyd edərək buyurmuşdur ki, Mən təvada alilləhi dərəcətən, rafa'ahullahu dərəcətən. Kim Allah üçün bir dərəcə təvazökarlıq edərsə, Allah Taala onun dərəcəsini yüksəltmiş olar. Və hədis-i şərifin davamında hətta yec'aləhu fi illiyyin, hətta Allah Taala onu illiyyin dərəcəsindəki mələklər dərəcəsinə qaldırmış olar. Və hədis-i şərifin davamında Allah Resulü sallallahu aleyhi və səlləm və mən təkəbbər aləllahi, kim də təkəbbürlülük edərsə, kim də kibir əlamətini mənimsəyərsə, və da'ahullahu dərəcətən, Allah Taala onun dərəcəsini alçaltmış olar. Hətta yec'aləhu fi əsfəli səfilin, hətta onu aşağılardan da aşağı dərəcəyə, mövqəyə salmış olar. Bu hədisi şərifdən yola çıxaraq, Qur'an-ı Kerimə də baxdığımızda, uca Allah Qur'an-ı Kerimdə etdikləri əməllər sayəsində insanların mələklər dərəcəsini yüksələcəyindən bəhs etdiyi kimi, eyni şəkildə etdikləri əməllər, günahlar sayəsində də yenə aşağılardan da aşağı olacağını Qur'an-ı Kerimdə ifadə etməkdədir. Bunun ən bariz örnəyini biz Tin surəsində görmüş oluruq. Ləqad xalaqnəl insanə fi əhsəni təqvim. Biz insanı ən gözəl surətdə yaratdıq. Sümmə radadnəhu əsfələ səfilin. Sonra onu ən aşağıların aşağısına endirdik şəklində uca yaradan bu həqiqəti orada bu şəkildə bəyan etməkdədir. Təvazökarlıq ümumiyyətlə Peyğəmbərlik müəssəsəsi var olan gündən bəri, Adəm əleyhissalamdan etibarən, bütün peyğəmbərlərin ortaq xüsusiyyətidir. Və bunun müqabilində təkəbbürlülük isə şeytana məxsus bir xüsusiyyətdir. Bütün peyğəmbərlər təvazökarlıqları ilə insanlar tərəfindən sevilmişdir, mənimsənmişdir. Və biz bunun ən bariz örnəyini Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin
həyatına baxdığımız zaman orada görmüş oluruq. Allah Resulü sallallahu aleyhi ve sellem hətta Allah Taala tərəfindən ona ən böyük zəfər olan Məkkənin fəthi bəxş olunduğu vaxt Məkkəyə girişi əsnasında başının hətta rəvayətlərdə qeyd olunduğuna görə saqqalı atın yəhərinə dəyəcək qədər başını aşağı əymiş və mütəvazi duruşu ilə Məkkəyə daxil olmuşdur. Və hətta Məkkəyə daxil olduqdan sonra Allah Resulü sallallahu aleyhi və səlləmin yanına qorxaraq gələn müəyyən insanlar Peyğəmbər sallallahu aleyhi və səlləmin qarşısında titrəyərkən Allah Resulü sallallahu aleyhi və səlləm ona qorxma, mən də günəşin altında qızarmış ət yiyən bir ananın oğluyam şəklində cavab verərək həmin insanı təskinləşdirmişdir. Demək ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin həyatı bu mənada təvazökarlıq nümunələri ilə çoxdur, zəngindir. Və bunun qarşısında dedik ki, təkəbbürlülük isə şeytanın xüsusiyyətidir. Qurani Kərimdə bunun da biz nümunəsini görmüş ola bilərik. Qurani Kərimdə Uca Allah Bəqərə surəsində وَإِذْ قُلْنَا لِلْمَلَائِكَةِ اسْجُدُوا لِآدَمَ فَسَجَدُوا إِلَّا İblis Biz mələklərə Adəmə səcdə edin dediyimiz zaman bütün mələklər səcdə etdilər İblisdən başqa. Əbə və stəkbərə və kənə minəl kafirin. O, üz çevirdi və təkəbbürlülük göstərdi. Ona görə də kafirlərdən oldu, deyə Uca Allah bu həqiqəti bu şəkildə bəyan etməkdədir. Demək ki, insan təvazökarlığı ilə mələklər dərəcəsinə, peyğəmbərlərə yaxın bir mövqeyə yanaşdığı halda təkəbbürlülük göstərərək, eyni zamanda bu əməli ilə şeytana doğru yaxınlaşmış olur. Quranda təvazökarlıq mövzusuna baxdığımızda, Qur'an-ı Kerimdə təvazökarlıq tavada'a kəlməsi ilə, yəni bizim də Azərbaycan dilində işlətdiyimiz təvazö kəlməsi ilə deyil, müxtəlif fərqli kəlmələrlə ifadə olunduğunun şahidi oluruq. Belə ki, Qur'an-ı Kerimdə ilk olaraq təvazökarlıq mənasına gələcək əzillə kəlməsinin biz işləndiyini görmüş oluruq. Qur'an-ı Kerimin bu ayəsində Allah Taala həmin o həqiqəti bu şəkildə ifadə etməkdədir. Yuhibbuhum və yuhibbunahu əzillətin aləl müminin, əizzətin aləl kafirin. Yəni, burada möminlərdən bəhs edir Allah Taala. O möminlər elə kəslərdir ki, möminlərə qarşı, öz dindaşlarına qarşı çox təvazökardırlar, lakin inancsız, Allaha qarşı itaət etməyən kafirlərə qarşı isə çox şiddətlidirlər. Əslində, bu ayət-i kərimə təvazökarlığın zillət dərəcəsində olmamasını da bizlərə işarə etməkdədir. Çünki təvazökarlıq təkəbbür ilə zillət arasında olan bir ortaq nöqtədir. Əgər insan həddindən artıq da təvazökarlıq edərsə, bu səfər zillət dərəcəsinə inmiş olar ki, Uca Allah əslində bizdən həmin o mövqəyə də düşməməyimizi və ümumiyyətlə müsəlman olan insanın qarşı tərəflərin, insanların, yəni Allahı inkar edən insanların bir mənada qarşısında dik durmasını və önəmli bir məqamda durmasını bizlərdən istəməkdədir. Yəni, möminlərə qarşı, öz dindaşlarına qarşı, öz ətraflarına qarşı insan mütəvazi olmalıdır, təvazökar davranmalıdır, lakin düşmənlərə qarşı dik duruşunu əldən verməməsi lazımdır. İkinci bir məna, Qur'an-ı Kerimdə təvazökarlıq mənasında cənəh kəlməsinin və ya cənəh-əz-zul kəlməsinin işləndiyini bizlər görmüş oluruq. Bu, Qur'an-ı Kerimdə ana-ataya yaxşılıq mənasında bir ayətdə وَخْفِظْ لَهُمَا جَنَاحَ الظُّلِّ مِنَ الرَّحْمَةِ Ata-anaya rəhmət qanadlarını və yaxud da rəhmət qanadlarından ibarət olan təvazökarlıq qanadlarını ata-ananın üzərinə aç deyə Uca Allah bu həqiqəti orada bu şəkildə ifadə etməkdədir. Və digər bir ayətdə وَخْفِظْ جَنَاحَكَ لِمَنِ اتَّبَعَكَ مِنَ الْمُؤْمِنِينَ Sənə tabi olan möminlərə, ey Peyğəmbər, sən öz təvazökarlıq göstər. Yəni, bu da Peyğəmbər sallallahu aleyhi və səlləmdən cənəh kəlməsi ilə
təvazökar olmasını möminlərə qarşı ifadə edən bir ayət-i kərimədir. Digər bir təvazökarlıq mənasına gələn bir kəlmə də Qur'an-ı Kerimə görə həvin kəlməsidir. Və burada uca Allah bu ayət-i kərimədə وَعِبَادُرْرَحْمَنِ yemşun عَلَى الْاَرْضِ هَوْنَ Allahın, rəhmanın qulları o kəslərdir ki, onlar yer üzərində təvazökarcasına gəzərlər və ya vüqarlı şəkildə təvazökarlıqla gəzərlər şəklində də tərcümə etməyimiz mümkündür. وَإِذَا خَاطَبَهُمُ الْجَاهِلُونَ قَالُوا سَلَامًا Lakin cahillər onlara xitab etdikləri zaman onlar salam deyib keçərlər. Bu ayət-i kərimə də əslində ilk ayət-i kərimədə olduğu kimi təvazökarlıq ilə, daha doğrusu təkəbbürlülük ilə zillət arasında möminin ortaq mövqeydə təvazökar olmasına diqqət etməkdədir. Demək ki, cahillərə qarşı, düşmənlərə qarşı insan dik duruşunu hər zaman sərgiləməsi lazımdır, onların qarşısında əzilməməsi lazımdır və mömin qardaşlarına qarşı, öz yaxın insanlarına qarşı isə mütəvazi davranışından da geri addım atmaması lazımdır. Və digər bir mütəvazilik mənasına gələn bir ifadə Qur'an-ı Kerimdə muhbitin ifadəsidir ki, bu da فَإِلَٰهُكُمْ إِلَٰهُمْ وَاحِدْ Sizin ilahınız tək olan Allahdır. فَلَهُ أَسْلِمُ وَبَشِّرِ الْمُخْبِتِينَ Elə isə ona təslim olun və mütəvazi olanları, təvazökarlıq göstərənləri müjdələ şəklində uca Allah buyurmaqdadır. Təvazökarlıq İslam həqiqi itaətin və təvazökarlığın başlanğıc nöqtəsidir deyə bir başlıq atmışıq bura. Yəni, belə ki, İslam qapısından içəri girən bir mömin eyni zamanda təvazökarlığı da özü üçün bir xüsusiyyət kimi mənimsəməsi lazımdır. Yəni, bir mömin təvazökar olduğu müddətcə İslamda şərəflidir, İslamda dəyərli qəbul olunur. Çünki uca Allah insanın malına, mülkünə, mövqeyinə, zahiri görünüşünə və s. heç birisinə nəzər etməz. Allah Taala insanın daxili aləminə, əməllərinə və qəlbinə nəzər etdiyinə görə İslama daxil olan bir insanın təvazökarlıq ilə bu mənada özünü, bu xüsusiyyəti mənimsəməsi lazımdır. Cahiliyyə dövrünə nəzər saldığımızda İslamdan öncə bir çox sahabənin bu nöqtədə təvazökarlıqdan tamamilə uzaq bir mövqeydə təkəbbürlülüyün zirvə nöqtəsində durduqlarını görmüş oluruq. Hətta Peyğəmbərimiz sallallahu aleyhi və səlləm yetim bir uşaq olaraq böyüyüb boya başa çatdığı halda onun Peyğəmbər olduğunu qəbul etmək istəməyən müəyyən Qureş böyüklərinin bizlər misalını tarixi mənbələrdə görmüş oluruq ki, hətta Qur'an-ı Kerim də bu həqiqət o Peyğəmbər iki böyük şəhərin böyük insanlarının arasından çıxmalı deyildimi şəklində belə bir etirazın da onlar tərəfindən gəldiyini görmüş oluruq. Çünki Peyğəmbər sallallahu aleyhi və səlləmin Peyğəmbər olaraq göndərilməsi Allah Taala tərəfindən onlar üçün qəbul olunmaz bir hal idi. İslam əxlaqına görə həqiqi böyüklük yalnız Allaha məxsusdur. Yəni, hər bir insan həqiqi böyüklüyün Allaha məxsus olduğu şuuru içərisində hərəkət etməsi lazımdır. Və biz baxdığımız zaman وَلَهُ الْكِبْرِيَاءُ فِي السَّمَاوَاتِ وَالْأَرْضِ وَهُوَ الْعَز۪يزُ الْحَك۪يمِ ayətini Qur'an-ı Kerimdə uca Allah Ta'ala tərəfindən də ifadə olunduğunu görmüş oluruq. Ən böyüklük, ucalıq, zirvə nöqtəsi yerlərdə və göylərdə Allaha məxsusdur. Yerdə və göylərdə kibriya, böyüklük yalnız və yalnız Allaha məxsusdur. O, güc və qüvvət sahibidir, hikmət sahibidir şəklində uca Allah bu həqiqəti özü də ifadə etməkdədir. Ona görə insanın Allah qarşısında mütəvazi duruş içərisində Allahın böyüklüyünü qəbul edərək o düşüncə ilə hərəkət etməsi lazımdır. Allahın böyüklüyünü qəbul edən insan heç şübhəsiz ki, Allahın əmirlərinə də mütləq surətdə itaət edən insan deməkdir. Buna görə də bu
müasir dövrümüzdə baxdığımızda insanların bir çoxunda özünü bəyənmişliyin zirvə nöqtəsində durduğunu görmüş oluruq ki, həqiqi mənada əslində bu xüsusiyyətin Allah Taala tərəfindən sevilməyən bir davranış olduğunun bizlər buradan, bu ayət-i kərimələrdən, bu hədis-i şəriflərdən anlamış oluruq. Belə ki, sahabə nəslinə baxdığımızda hətta tabiyundan olan İbn Əbi Muleykə adında bir tabiyunun sahabə nəslindən 30 nəfər sahabəni gördüm, onların hamısının nifaqdan qorxduğunu, münafiqlikdən qorxduqlarının şahidi oldum. Sahabə nəsli imanlarının belə o qədər imanları üzərində, ibadətləri üzərində həssas olmalarına rəğmən bu qədər nifaqdan qorxduqlarını biz İbn Əbi Muleykənin biz bu ifadəsindən şahidi olmuş oluruq. Və ona görə də heç şübhəsiz ki, hər bir inanc sahibinin bu nöqtədə təvazökarlıq göstərməsi və öz əməllərinin onun qurtarması üçün hər zaman kifayətsiz olduğunu şuuru içərisində olaraq o nöqtədən hərəkət etməsi lazımdır. Nəzər saldığımızda görərik, az öncə əslində bu məsələyə diqqət çəkdik, şeytanın Allahın huzurundan qovulmasının əsas səbəbi onun təkəbbürlü duruşu olmuşdur ki, şeytanın bu duruşunun arxasınca sonradan Fironun getdiyinin, Nəmrudun getdiyinin və Qarunun getdiyinin və onların da sonlarının xüsran olduğunun bizlər Qur'an-ı Kerimdə şahidi olmuş oluruq. Belə ki, Allah Taala Firovna o mülkü, o idarəçiliyi, o hakimiyyəti bəxş etdiyi halda buna baxmayaraq ən sonunda fəəsə rabbəhu, Rabbinə üsyan etmiş, fəqalə ənə rabbukumul ələ, hətta mən sizin ən uca Rəbbinizəm deyəcək həddə qədər gəlib çıxmışdır. Allah Taala Qaruna bütün dünyanın sərvətini bəxş etdiyi halda bəxş olunan bu neymətin həqiqi bəxş edənini unutmuş, Rəbbini unutaraq bunları inkar edəcək nöqtəyə gəlmiş və bu nöqtədən də Allah Taalanın rəhmətindən qovulmuşdur. Yəni, şeytanın Allahın huzurundan qovulmasına səbəb olan təkəbbür Firavun və Qarun, Nəmrud qissələrində də bizlər üçün şahid olduğumuz önəmli məqamlardır. Təvazökarlıq ümumiyyətlə insana şərəf qatan, şərəfini, dərəcəsini yüksəldən önəmli bir məziyyətdir, önəmli bir xüsusiyyətdir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm وَمَا تَوَادَعَ أَحَدٌ لِلَّهِ إِلَّا رَفَعَهُ اللَّهِ Kim Allah üçün təvazökarlıq edərsə, Allah Taala onu yüksəldər. Ona görə də insanın dəyəri, insanın dərəcəsi təvazökarlıq nisbətindədir. Təvazökarlıq olan insanları Allah Taala heç şübhəsiz ki, şərəf bəxş edər və onları ucaldar. Ona görə də təvazökar insan heç kəsi aşağılamaz, heç kimi xor görməz. Ona görə də bu xüsusiyyət möminə məxsus bir xüsusiyyət deyildir. Ona görə də Peyğəmbər sallallahu aleyhi və səlləm bihasbi mri'in minəşşərri ən yəhqirə axahul müslim. Bir müsəlmana, bir möminə öz din qardaşını aşağılaması, təhqir etməsi günah olaraq kifayətdir. Ona görə də mömin olan insan mövqeyindən, dərəcəsindən aslı olmayaraq heç kimi xor görməyən insandır, heç kimi aşağılamayan insandır əslində. Allah insanların bir-birinə qarşıda təvazökar olmasını tələb etmişdir. Bunu Peyğəmbər sallallahu aleyhi və səlləm bir qudsi hədisində bu şəkildə ifadə etməkdədir. İnna Allaha əvha iləyyə ən təvada'u. Allah Taala mənə vəhy etdi ki, öz aranızda bir-birinizə qarşı təvazökar olun. Hətta lə yəfxara əhadun alə əhadin. Heç kim, heç kimin üzərində təkəbbürlülük etməsin. Vələ yəbğiyə əhadun alə əhadin. Heç kim, heç kimin üzərində azğınlıq etməsin. Heç kim, heç kimə həddi aşan hərəkətlər etməsin deyə Allah Taala tərəfindən Peyğəmbərin dili ilə bu həqiqət bizlərə ifadə olunmuşdur. Nəticə olaraq, buraya qədər anlatdıqlarımızdan təvazökarlıq möminlərin, inanc sahibi insanların əsas xüsusiyyətidir, əsas məziyyətidir. Ona görə də
hər bir insan, hər bir inanc sahibi insan bu xüsusiyyət ilə özünü ziynətləndirməsi, özünü bəzəməsi lazımdır. Çünki Allahın qatında dərəcə qazanmaq istəyən bir insanın bu yolla getməsi, peyğəmbərlərin yolunu təqib etməsi lazımdır. Peyğəmbərlərin də yolu heç şübhəsiz ki, təvazökarlıq yoludur, xoşgörülük yoludur, sevgi yoludur, mərhəmət yoludur. Allah Teala bizləri bu yolla, bu istiqamətlə gedənlərdən etsin. Səbirlə dinlədiyiniz üçün təşəkkür edirəm. Əs-salamu aleykum və rəhmətullahi ta'ala və bərəkatuhu.